Mərkəzi Aran bölgəsi iyul-avqust aylarında heyvanlar arasında qızdırma xəstəliyinin geniş yayıldığı ərazi olsa da, hələ ki belə hala rast gəlinmir. Digər adı qan paraziti olan bu xəstəlik qızdırmaya yoluxmuş heyvan keçirici cənələr vasitəsilə yayılır. Ancaq Yevlaqda bu istiqamətdə aparılmış qabaqlayıcı tədbirlər nəticəsində qızdırma mənbəyi olan virusların baş qaldırmasının qarşısı alınıb. Biz ona qarşı bütün gücləndirilmiş iş şəraitində keçmişik. Bununla əlaqədar xüsusi dezinfeksiya maddələri, çimizdirmə üçün lazım olan akarasit dərman maddələri, Respublika Kənd Təsərrüfat Nazirliyi tərəfindən, Dövlət Baytarlıq Nəzarət Xidməti tərəfindən lazımı qədər bizə verilmişdir. Bizim çimizdirmə qurğularımız var və bütün bunun üçün kifayət qədər kadrlar var. Mütəxəssis iri və xırda buynuzlu heyvanların qan paraziti xəstəliyinə yoluxmaması üçün onların məsləhət görülən zamanda otlaq sahələrinə çıxarılmasını tövsiyə edir. Heyvanların genelerle temasının karşısını almaq. Bu üçün heyvanların əsasən gecə otarılması mühüm amildir. Ümumən günüz saat 10-dan akşam saat 17-yə qədər heyvanların qızmar günəş altına bırakılması qəti qadağandır. Heyvanlar isti vaxtlarda kifayət qədər təmin olunmuş, təmiz içməli suyla təmin olunmalıdırlar. Bildirək ki, keyfiyyətli yemlərlə normal qidalanmayan, immuniteti aşağı olan heyvanlar bu xəstəliyə daha tez yoluxurlar. Nəticədə belə heyvanların bala vermə qabiliyyəti və məhsuldarlığı aşağı düşür. Qızdırmanın qarşısının vaxtında alınmaması isə heyvanların tələfatı ilə başa çatır. Elmir Həsənov, Ramin Ələsgərov, Yevlax.